Yaşar Sadayoğlu İbadov tibbi biologiya üzrə elmlər doktoru, professor, alternativ psixologiya elminin müəllifidir. Fitri istedadı ilahi nurun ziyası olub, bilik və fəzilətini xalqımızın səadəti yolunda sərf edən, xoşbəxtliyini xalqının sağlamlığında görən, bütün varlığı ilə ruhən Tanrısına tanınan, ondan nur alan, əllərində möcüzə bəxş olunan loğman, pedaqoq, psixoloq, rəssam kimi peşələri özündə birləşdirən Yaşar Sadayoğlu İbadov Tanrının xalqımıza bəxş etdiyi nadir şəxsiyyətlərdəndir. Bugün biz Azərbaycanda və Azərbaycanı bütün dünya ölkələrində təmsil edən alternativ psixologiya ilə məşğul olan tanınmış alimimiz, professorumuz Yaşar müəllimin qonağıyıq. Yaşar müəllim, xoş gördük. Xoş gəlmişsiniz. Bütün dünya səviyyəsində Azərbaycanda da eyni zamanda sizi çox gözəl tanıyırlar və bu sahəni yaradan sizsiniz. Alternativ psixologiya ilə məşğulsuz və eyni zamanda onun yaradıcısısınız, ixtiraçısısınız deyək. Necə oldu ki, bu elmi, bu sahəsi ilə siz məşğul olmağa başladınız? Çox gözəl sualdır İradə xanım. Məsələ burasındadır ki, mən Azərbaycan Dövlət Tibb Universitetinin pediatriya fakültəsini qurtarmışam. Bitirəndən sonra bir xeyli müddət həkim kimi fəaliyyət göstərdim. Bayaq mən prezentasiyada da bu haqda girişdə məlumat vermişdim. Çox maraqlıdır ki, çox ağır, ölümcül xəstələri vəziyyətdən çıxartdım. Amma məni düşündürən bir sual yarandı ki, niyə, məsələn, ölümcül xəstəlikdən xilas olan bir pasiyent yaxud xəstə nədənsə hansısa bir bədbəxt təhlükələrlə, bədbəxtliklə, elə bir ki, təsadüfi hadisələrin qurbanı olurlar və onlar dünyasını dəyişir. Bu suallar məni çox düşündürdü və mən gördüm ki, biz həkim kimi bu problemlərin qarşısını ala bilmərik. Buna görə içimdə qəribə bir istək yarandı. Mən əlimi açdım, Allaha yalvardım ki, Allahım mənə kömək elə və mən bu situasiyalardan da insanları çıxartmağa qadir olum, belə deyim. Bu istiqamətdə çox keçmədi ki, məndə qəribə bir qabiliyyət formalaşdı. Pasiyent gəlirdi, onun xəstəliklərini kağız üzərində çəkirdi. Pasiyent danışıb qutarandan sonra, anamnestik məlumatı alandan sonra mən diaqnozu dəqiqləşdirəndə artıq baxırdım ki, kağızda hələ diaqnozu qoymamışdan həmin orqanın xəstəliyini şəklini çəkmişim. Bir neçə dəfələrlə təkrar olunan bu hadisələr məndə bu istiqamətdə müşahidəmi daha da gücləndirdi və mən artıq pasiyent gələndə pasiyentə anamnestik məlumat toplamaq üçün suallar vermirdim. Və xahiş edirdim ki, siz danışmayın, mən sizin əvvəlcə informasiyanızın ümumiyyətlə, belə deyək də, qrafik təsvirini alım, ondan sonra mən sizə xəstəliyiniz haqqında özüm danışım. Və belə də başladım müşahidələrimi həyata keçirməyə, çox qəribə bir təcrübənin şahidi oldum ki, sən demə, insan danışmadan özü haqqında məlumat verə bilərmiş. Və bu necə baş verir? Bunun prosesin mexanizmi məni çox düşündürdü. Mən başladım bu istiqamətdə araşdırmalar aparmağa. Bütün elmi məlumatları, mənbələri araşdırdım, axtardım. Çox qəribə bir nəticəyə gəldim ki, deməli, insanın aurası deyilən, onun enerji bir bədənləri var ki, həmin o enerji bədənlərinin içərisində onun özü haqqında informasiya sistemi var. Və bu informasiya sistemi aural kontakt zamanı, məsələn, mən pasiyentə toxunmamış, məsafədə, sizlə biz oturmuşuq, bizim auramızın enerji qatları bir-birindən aural kontakt vəziyyətindədir. Mən həmin o aural kontaktda ona aid olan enerjinin informasiyasının şəklini çəkirəm.
Və bu zaman o adamın hətta özü bilmədiyi problemlərin informasiyası kağızda görükür. Sonra bu tədqiqatlarımızı dərinləşdirdik və mən elə bir metodun izinə düşdüm ki, həmin metoda çox inam yarandı və metodun adını elmi şəkildə psixografiya adlandırdım. Psike sözündən, Yunan sözündən götürülüb, psixika mənasını verir, grafiya isə çəkirəm deməkdir. Deməli, psixografiya insanın psixikasının, psixi enerjisinin informasiya yazısının alınması metodudur. Qısaca deyək, insan özü haqqında qrafik şəkildə təsvirlə məlumat verə bilərmiş. Və mən bunu təkmilləşdirdim. Sonra onunla yanaşı bir neçə metodları da izah elədim, sübut elədim. Sonra bu materialla əlyazma hüququnda elmi məqalə ilə Moskva şəhərinə getdim. Orada ilk dəfə 2003-cü ilin mart ayının 3-də 62-74 nömrəli müəlliflik hüququnu aldım. Və həmin o hüquq mənə əsas verdi ki, nəinki ayrı-ayrı metodlar, bir neçə metodların bir yerdə, bir elm şəklində təsdiqini aldım. Sonra Azərbaycanda elmi prezentasiya keçirildi. Yekdilliklə mənim gətirdiyim yeniliklər təsdiq olundu, qərar verildi və qəbul olundu. Sonra həmin bu yenilikləri biz xalqımıza daha mükəmməl şəkildə xidmət qurmaq üçün Azərbaycan Respublikası o zaman Problemlər İnstitutu adlanan, indiki Azərbaycan Respublikası Təhsil İnstitutunun bazasında Psixogigiyena və Tibbi Psixoloji Diaqnostika Laboratoriyasında əsasnamə əsasında bir elmi tədqiqat işlərinə başladıq. Sonralar bu istiqamətdə mənim apardığım elmi tədqiqatlar, xarici ölkələrlə elmi əməkdaşlıqlar, müqavilələr, yazdığımız teoriyalar, yəni nəzəriyyələr, konsepsiyalar, bütün bunlar yeni-yeni ixtiralara yol açdı. Bugün mən bir neçə sayda patenti olan ixtiraların müəllifiyəm. Bu elmdə apardığımız tədqiqatlar mənə imkan verdi ki, cəmisi, yəni müəlliflik hüququndan cəmisi 2 il keçməmiş, mən ixtiralarımı, yeniliklərimi elmi şəkildə dünya miqyasına çıxartdım və Avro-Asiya ölkələri üzrə patent aldım. Bu isə hamının bildiyi kimi artıq bu yeniliyin hüquqi sənədi sayılır. 2016-cı ildə deməli mən sağlamlığımda problem yarandı və özümü çox narahat hiss elədim. Problem əsasən mənim başımdan əlaqədar idi. Ona görə də mən bir neçə nevropatoloqun yanına gedəsi oldum. Bu nevropatoloqların hamısı eyni diaqnozu təsdiqlədilər. Dedilər ki, səndə Parkinson xəstəliyi var. Zəifliyim o dərəcədə idi ki, təsəvvür edin ki, heç belə əlimdə stakanı tutub çay da içə bilmirdim. Yəni ki, tam asılı vəziyyətə düşmüşdüm. Bax, bu boyda buket xəstəliklə mən Yaşar doktorun yanına gəlmişdim. Yaşar doktor deməli birinci seansı məni dəvət elədi, birinci seansı aldı. Təsəvvür edin ki, başımda elə bir yüngüllük hiss elədim ki, elə bir ki, məhdəl qaldım ki, bu nə yaxşı birinci dəfədən mənim başımın ağrısı yox, bir də ağırlıq da var idi. Bir də gözüm dumanlanırdı, başım dumanlanırdı. Maşın yolunu məsələ keçənməzdim elə vəziyyətdə. Doktor dedi ki, bunu heç ara qoymayın, bunu ümumiyyətlə olmaz da, yəni ki, getmək, belə vəziyyətdə heç ara qoymaq olmaz. Yəni, onsuz da gedə bilmirdim. Birinci seansı qəbul elədim, başımda müsbət dəyişikliklər hiss elədim. Çox sevindim, ürəkləndim, ikinci, üçüncü seansa gəldim. İkinci, üçüncü seansa gələndən sonra gördüm ki, elə bir ki, çox yaxşılaşıram. Məsələ, lap ürəkləndim və getdim evdə tez doktor haqqında rəy yazdım. O cür yazdım ki, mən
Elə bir ki, o iki seansa gələndə doktora dedim ki, doktor, mən sizin adınızı möcüzəli həkim qoymaq istəyirəm. Yaşar doktorla xeyli müddətdir tanış olmuşam. Daimi onun seanslarını qəbul edirəm. Demək olar mütəmadi olaraq həftədə 2 dəfə, 3 dəfə hər səhər işə başlamamışdan öncə Yaşar doktorun seanslarını qəbul edirəm. Mən Yaşar müəllimlə tanış olandan sonra demək olar özümü tapmışam. Onun seanslarından sonra özümü çox gümrah, çox enerjili və necə deyərlər, çox möhtəşəm özümü hiss edirəm. Bunu sözlərlə ifadə etmək çox çətindir. Bunu yalnız insan özü bu seansları qəbul edəndən sonra onu özündə hiss edə bilər. Mən Yaşar doktora təşəkkür edirəm. Allah onu var eləsin. Aparılan tədqiqatlarımız getdikcə yeni ixtiralara yol açır və bu istiqamətdə bizim nailiyyətlərimizi xalqımıza çatdırmaq üçün həm də bu metodun tədrisi yolunu işlədim. Əsasnamədə bizim kursların aparılması haqqında məlumat öz əksini tapıb və biz Azərbaycan Təhsil Nazirliyinin təsdiq elədiyi deməli təqvim tematik planın əsasında kurslar təşkil elədik. Və bu elm getdikcə daha böyük maraqla qarşılandı. Hal-hazırda bizim çoxlu sayda tələbələrimiz var və o tələbələr öz biliklərini bu istiqamətdə artırırlar. Eyni zamanda onlardan başqa bizim pasiyentlər xidmətimizdən istifadə edərək çox gözəl nailiyyətlər həyat yolunda, iş yolunda, ailə ilə bağlı olan yolda və s. istiqamətdə, məsələn, elmi işlə məşğul olursa, elmi inkişaf yolunda çox gözəl nailiyyətlər əldə ediblər. Və eyni zamanda mən qeyd eləmək istəyirəm ki, bizim gətirdiyimiz yeniliklərdən biri də ilk dəfə mənim metodlarımdan biri olan tibbi pedaqoji psixoloji testlər oldu. Bu testlər deməli qələmi kağızdan aralamadan mükəmməl kompozisiyaların, qrafik şəkildə kompozisiyaların çəkilməsi ilə ərsəyə gəldi və həmin testlərin üstündə işləməklə biz yeni bir vəsait əldə eləmiş olduq. Biri var adi testlər, məsələn, onlar diaqnostika testləri adlanır. Biri var həm də öyrədici testlər, həm də tərbiyə edici təsiri olan testlər və hətta bu testlərdə bu keyfiyyətlərdən başqa mən müalicəvi effekti olan bir testlərin ortaya gəlməyinə, yəni reallaşmağına nail oldum. İlk dəfə 1999-cu ildə bu testlər dərc olundu Azərbaycanda. Sonra Respublika Təhsil Nazirliyinin xətti ilə pilot məktəblərdə Nərimanov və Səbail rayonlarında pilot məktəblərdə bu testlər tətbiq olundu. Çox gözəl nəticələr əldə elədik. Bugün həmin testlər dünya miqyasında ayrı-ayrı xarici ölkələrdə tətbiq edilir. Və bu testlərin ən gözəl xüsusiyyətlərindən biri də testlərlə işləyən adamlarda nəsildən və irsiyyətdən yəni mövcud olan, ancaq gələcək nəslə ötürülə bilməyən yaradıcılıq qabiliyyətləri açılır. Məsələn, tutaq ki, hansısa bir nəsildə rəssamlıq qabiliyyəti var, yaxud şairlik qabiliyyəti var, yazıcılıq qabiliyyəti var, ancaq o nəsildən nəslə ötürülə bilməyib bir yaradıcılıq qabiliyyəti olaraq. Maraqlıdır ki, bu testlərlə işləyən adamlarda həmin o qabiliyyətlər açılırdı. Və bu da dünya miqyasında böyük bir əks-səda verdi. Ona görə də bu testlər 21-ci əsrin dərs vəsaiti titulunu aldı. Yəni, hal-hazırda bu testlərdən nəinki pubertat yaş dövründə olan gənc nəsil, həm də yaşlı adamlar belə bu testlərdən istifadə edərək belə gözəl nəticələr əldə edirlər. Maraqlı burasındadır ki, testlərdə olan qrafik təsvirləri ilk dəfə müşahidə edən hər hansı bir kəs
testlərdə qəribə obrazlar görə bilərlər. Və çox vaxtı onlar ilk dəfə orada negativ obrazlar görürlər. Ən gözəl keyfiyyət odur ki, həmin testləri bir dəfə işləyəndən sonra təkrar baxan adamlar o testlərdə əvvəl gördüyü o negativ obrazları tapa bilmirlər. Onlar artıq orada pozitiv obrazları görürlər və bu obrazlarda onların iç dünyasında pozitivliyə doğru olan dəyişikliyi sübut edən bir əlamətdir. Ona görə də bizim bu istiqamətdə olan axtarışlarımız davam etməkdədir. Yeni ixtiralara qol çəkirik və həmin ixtiralar bizim əldə etdiyimiz nəticələrin keyfiyyətini və effektini daha da yaxşılaşdırır. Həm də sizin məşğul olduğunuz sahə elə bir sahədir ki, burada tibbi müdaxiləyə ehtiyac yoxdur. Heç bir dərmansız, cərrahi əməliyyatsız xəstələri müalicə edirsiniz, həyata qaytarırsınız. Biz bunu bir neçə nəfər sizin pasiyentlərlə, yəni müalicə alıb, müalicənin nəticələrini görən xəstələrlə söhbətlərimizdə də gördük. Əhsən sizlərə, Allah sizləri qorusun. Təşəkkür edirəm. Alimlərimiz bugün çox sağ olun. Önəmlidir, çox vacibdir olmanız. Eyni zamanda bu kitabla bağlı nə deyilərsiniz? Deməli, bu kitabda mənim bayaq adını çəkdiyim Psixografiya adlı bir kitabdır. Ancaq bu kitabın içərisində bütövlükdə alternativ psixologiya elmi haqqında məlumat vermişəm. İlk dəfə bu kitab Simferopol şəhərində dərc edilmişdir 2003-cü ildə. Sonra isə bu kitabı yenə Rusiyada, amma Tümen şəhərində 2007-ci ildə təkrar nəşr edildi. Kitabda bir çox sahələrə aid məlumatlar dərc olunmuşdur. O cümlədən çox istəyərdim ki, bizim deməli faza portret adlanan bir metodumuzdan da bir neçə kəlmə deyim. Deməli, bizim metodların ən son yüksək mərtəbəsində duran metod faza portretlərdir. Biz faza portreti çəkəndə həmin obyekt haqqında məlumatları, informasiyaları dəqiqləşdiririk. Bir misal çəkmək istəyərdim. O cümlədən bu kitabda gördüyünüz kimi bir şəkillər də dərc olunub. Bu şəkillər deməli Dədə Qorqudun haqqında çəkilmiş faza portretlərdir. Həmin bu faza portretlər vasitəsilə mən Dədə Qorqudun doğum və vəfatı tarixini təyin elədim. Eyni zamanda Dresden variantında olan Dədə Qorqud dastanının 74-75 nömrəli atalar sözlərinin kodlarını açdım. Həmin orada Dədə Qorqudun dili ilə desək, ab alca çiçəkdən ündüm, ata belindən endim, ana rəhminə düşdüm, mavi gözlü div qızından tuğdum. Atalar sözünün kodunu açarkən məlum oldu ki, Dədə Qorqud yazılı dildə, yəni rəqəm dili ilə deyil, yazılı ifadəli şəkildə özünün doğum haqqında məlumat vermişdir. Və həmin məlumatı bu şəkildən oxuyaraq, dəqiqləşdirərək, ortalığa faktlar çıxartdıq ki, bu faktda ilk növbədə heç harada dərc olunmamış bir informasiya. Neçənci illər? Neçənci il? 560-cı ildə doğulmuş, 819-cu ildə vəfat eləmiş, 259 il ömür sürmüş Dədə Qorqud faktiki olaraq tarixi şəxsiyyət olmağını bu faza portretlərdə sübuta yetirdim. Sonra mənim axtarışlarım
zamanı Azərbaycan müəllimi qəzetində dərc olunmuş bir məqalədə 13-cü, 14-cü əsr tarixçi Rəşidəddinin yazdığı Cəmaət Təvarix əsərində Dədə Qorqudun 295 il ömür sürdüyünü və 3 Oğuz hökmdarının vəziri işlədiyi haqqında materiala rast gəldim və mən çox sevindim. Ona görə ki, mənim tapdığım yaş 259-u göstərirdi, tarixçinin göstərdiyi rəqəm 295 göstərirdi. Niyə sevinirdim? Ona görə ki, çox adam mənim dediyim 259 yaşına da belə qəribə baxırdılar. Amma tarixçinin 295 rəqəmi sübut oldu ki, hətta mən tapdığım rəqəmdən də çox ömür sürmüşmüş. Amma məni başqa bir şey maraqlandırdı ki, nəyə görə mən 259 rəqəmini tapıram, amma tarixçi 295 göstərirmişdir. Burada maraqlı fakt nədir? Əgər diqqət eləsəniz, rəqəmlərin yeri dəyişib. 259-da 259-dursa, 295-də 5 ilə 9-un yeri dəyişib. 295-dir. Və mən bunu sübuta yetirmək üçün araşdırmalarımı davam elətdirdim. Sonra deməli, Marif Əkbərovun Ədədlər Dünyasında adlı kitabında palindrom ədədlərin güclü əksiliyi qanununu tapdım və həmin qanunda belə deyilir. Əgər hesablama düzgün aparılıbsa, əldə olunan rəqəmlər tərsinə, alt-alta hesablanarsa, onda həmin rəqəmlərin güzgüdəki əksi alınmalıdır. 259 rəqəmini, yəni mənim tapdığım Dədə Qorqudun yaşını tərsinə yazıb cəmsi 2 dəfə üst-üstə gələndə 32 rəqəminin güzgüdəki əksi alınır. Bunu toplamaq heç kimə çətin deyil. Hər bir kəs götürüb ya telefonda, ya hansısa bir vərəqin üstündə də onu topalayıb, onun şahidi ola bilər. Məsələ burasındadır ki, tarixçinin verdiyi 295 rəqəmini həmin qanunda dəfələrlə üst-üstə gəlsək də, biz həmin o güclü əksliyini ala bilmirik. Bununla da mən sübut elədim ki, deməli, Dədə Qorqudun yaşı 259 olmuşdur. Bu məsələ ilə biz, yəni ixtiralarımız, axtarışlarımız təkcə mədəniyyət tariximizi, yaxud tarixi şəxsiyyətlərin həyatını öyrənmək istiqamətində deyil, həm də digər başqa istiqamətlərdə də bizim axtarışlarımız mövcuddur. Demək istəyirəm ki, alternativ psixologiya elminin metodları bizə imkan verir ki, elmin ayrı-ayrı sahələrində alternativ baxışdan yeni ixtiralar eləyək. Yeni bir baxışa yol açaq. Sanki alternativ prizmadan informasiyaların, qanunların yeni bir baxış imkanı yaranır. Bu istiqamətdə mən qeyd edim ki, Rəssamlar İttifaqının üzvü seçildim və Qəlbin Gözü ilə adlı bir sərgi keçirildikdən sonra mən rəssamlıq tarixində yeni bir janrın əsasını qoydum ki, bu qələmi kağızdan aralamadan qrafik təsvirlərin çəkilməsindən ibarət edir. Bu da bizim deməli əldə elədiyimiz nailiyyətlərdən biri. Çoxlu sayda misallar çəkmək olar. Bizim tədqiqatlarımız var ki, o tədqiqatlarda biz ixtira elədiyimiz harmonizatorların vasitəsilə əldə elədiyimiz canlı suyun nə qədər gözəl bir əhəmiyyətə malik olduğunu sübut elədik. Deməli, aparılan tədqiqatlar Rusiyada keçirilmiş təcrübələrdə sübut olundu ki, həmin o qarmonizatorun içərisində hazırlanmış suyun Petri kasasında adi su ilə müqayisədə deməli, patogen ştamlı olan mikroblar çoxala bilmir. Bu bir daha sübut eləyir ki, deməli, bu harmonizatorların içərisindəki su o qədər gözəl bir enerjiyə köklənir, elə bir təmiz informasiya malik olur ki, həmin o sular nəinki canlı su adlanır, həm də o canlı sularda xəstəlik törədən mikroorqanizmlər çoxala bilmir. Buradan belə bir nəticəyə gələ bilərik ki, həmin harmonizatorların suyunu içməklə hər bir, deyək ki, xroniki xəstəliyi olan adamlarda biz çox gözəl, acı suyu içməklə çox gözəl nəticələr əldə edə bilərik. Bu və ya digər
deyək ki, misallar bir daha sübut eləyir ki, biz xəstəliklərin müalicəsində tamam yeni bir sahənin əsasını qoymuş olduq. Bu sahə informasiya təbabətidir. Burada biz informasiya ilə işləyirik. İnformasiya ilə pasiyentin daşıdığı enerjinin içərisindəki problem nöqtələrin informasiyasını korreksiya edirik və həmin korreksiya nəticəsində həmin adamı gözləyən problemlər baş vermir. Bununla da mən söhbətimin əvvəlində dediyim ki, insanları gözləyən problemlərin qarşısını almaq istəyirəm və o istiqamətdə Allahın mənə verdiyi bu elmin vasitəsilə mən istədiyimə nail oldum. Yəni, bugün biz qəbulumuza gələn hər bir kəsi onların malik olduğu informasiya problemlərini əvvəlcədən korreksiya eləməklə onları gözləyən hətta təhlükəli, bədbəxt hadisələrdən belə azad eləyə bilərik. Təbii ki, bu Allahın icazəsi ilə baş verir. Tibb təhsili alan həkimlərimiz bu sahədə, deyək ki, tədris proqramında heç bir elmi bazaya malik deyirlər. Çünki tədrisdə yoxdur. Ona görə də bu sahəyə maraqlanan və faktiki effekti görən həkimlərimiz var çoxlu sayda. Onlar böyük məmnuniyyətlə həm də psixoloqlarımız, hətta başqa ixtisas kadrlarda gəlirlər bu elmdən ətraflı tanış olurlar ki, gələcəkdə bu elmin metodları vasitəsilə öz pasiyentlərinə kömək eləyə bilsinlər. Professor Yaşar İbadov mənim həm müəllimim və eyni zamanda da həkimim olaraq şəxsən mənim həm təhsil almağımda və biliklərə yiyələnməyimdə, peşəkar psixoloq kimi fəaliyyətimdə çox ciddi rol oynamış və eyni zamanda da sağlamlığımda və hətta övladımın sağlamlığında və yaxınlarımın sağlamlığında da yadda qalan izlər buraxmışdı. Əslində mən doktorun fəaliyyəti ilə bağlı çox konfranslarda çıxışlar etmişəm və dəfələrlə bu fikirləri səsləndirmişəm. Çünki mən düşünürəm ki, Yaşar doktorla mənim ilk tanışlığım təsadüfən olmayıbdı. Tam olaraq ikinci kursda ilk tanışlığım olub, çox qısa müddətli və daha sonra düz 10 il sonra mən təkrarən onu universitetdə tanıyıb və alternativ psixologiya elmi ilə ilk dəfə daha geniş tanış olmuşam. Təbii ki, ilk vaxtlar doktorun yoxlayaraq qeyd elədiyi və məndə aşkarladığı diaqnozlar, hansı ki, təbii ki, o zamanlar üçün mən o qədər də tam anlamırdım və yaxud da ki, sağlamlığımda həmin fəsadları müşahidə eləyə bilməmişdim, amma biraz sonra hər biri özünü göstərdi və doktorun da həmin sahədə mənə çox ciddi kömək olmuşdu. Xüsusilə də mənim qız övladımın yeriməsi ilə bağlı onun verdiyi dəqiq rəy və konkret olaraq korreksiya tətbiq eləməsi qızımın normal vaxtında yeriməyinə səbəb olmuşdu. Hansı ki, çox az yaşında, təqribən 3 ayında ona uşaq serebral iflicinin ilkin əlamətləri diaqnozu qoyulmuşdu. Amma doktor bu diaqnozun yanlış olduğunu təsdiqlədi və daha sonra rahat gəzə biləcəyini dedi. Və korreksiya seanslarından sonra həqiqətən də 1 yaş 3 ayında tam olaraq yeridi həmin uşaq. İndi şükürlər olsun, elə özü də yeriyərək çox rahatlıqla doktorun yanına gedir və gələcəkdə onun yolunu davam eləmək istəyir. Düşünürəm ki, bu onun bir arzusudur və inşallah da ki, reallaşar. Və eyni zamanda da mənim sağlamlıq sahəmdə istəyir qan-damar sistemi, istəyir ginekoloji sahədə və eyni zamanda da hətta süd vəzləri üzərində məndə aşkarlanmış törəmə ilə bağlı Yaşar doktorun mənə verdiyi seanslar mənim elə öz həkim dostlarımı çox təəccübləndirmişdi. Çünki elə həmin törəmə 6 aydan sonra çox maraqlı bir şəkildə yoxa çıxdığını və artıq müayinədə müşahidə olunmadığını həkimlər özü belə təsdiqlədi. Bu da çox ciddi bir irəliləyiş idi mənim üçün. Mənim özüm üçün belə çox ciddi bir fakt idi. Mən düşünürəm ki, mən Yaşar doktorun elmini ilk tanıdığım gündən tam dərk eləmirdim, tam başa düşmürdüm. Mən bunu çox rahat etiraf eləyirəm. Amma öz üzərimdə effektini gördükcə, sağlamlığımda öz fərqini gördükcə və onun dediyi
proqnozların və onun dediyi tibbi rəylərin zamanla özünü doğrultduğunu gördükcə mənim onun elminə, doktorun korreksiya işinə və doktorun professionallığına olan bugünkü gün inamım tam artdı və artıq bugünkü gün mən istəyir bir şəxsi məsələlərdə, istəyir karyera məsələsində, istəyir sağlamlıqla bağlı digər məsələlərdə ilk məsləhətləşdiyim insan təbii ki, doktordur və onun da o səmimiyyətlə verdiyi rəylərə inanıram, güvənirəm. Yəni artıq onun bir sözü mənim üçün həqiqətən də yerinə düşən bir faktdır. Yəni onun artıq təsdiqə ehtiyacı yoxdur. Mən düşünürəm ki, doktor həqiqətən də möcüzə həkim adlandırmaq olar. Çünki mən ona həmişə belə bir fikirlə yanaşıram. Çünki mən düşünürəm ki, o doktor hər kəsin həyatında bir möcüzə yarada bilir. Bir devizim var. Deyilir ki, əgər tələbə müəllimdən güclü olmasa, qabiliyyətli olmasa, deməli o yaxşı müəllim deyil. Və bütün müəllimlərin arzusudur ki, onların tələbələri nəinki onlar qədər, hətta onlardan da artıq bilsinlər. Mən özümü bu elmin müəllifi kimi borclu bilirəm ki, bildiyim bu elmi yenilikləri tədris eləyim və yeni kadrlar hazırlayım ki, bu elmi gələcəkdə gələcək nəsillərə çatdıran kadrlar yetişsin. Bu istiqamətdə mən özümü tam məsuliyyətli və deyək ki, borclu bilirəm ki, bu elmi öyrətməliyəm və şükür Allaha bu istiqamətdə mənim çox gözəl tələbələrim yetişmişdir və yetişməkdədir. Mən onlara da bu istiqamətdə uğurlar diləyirəm və onların uğurları elə həm də bizim uğurlarımızdır. Mən onlarla fəxr edirəm, çünki onlar bizim elmin davamçılarıdır. Mən ilk dəfə Yaşar doktorun yanına gələrkən artıq mənə həkimlər əməliyyat olunmağı və hormonal dərmanlarla müalicəni təklif etmişdilər, təyin etmişdilər daha doğrusu. Mən isə artıq onu da qeyd edim ki, artıq son illər 3 dəfə əməliyyat keçirmiş adamam, yəni ayrı-ayrı illərdə əməliyyat olunmuşdum. Ona görə də artıq bütün bunlar məndə psixoloji gərginlik yaratmışdı, fikir yükü yaradırdı və səhhətimlə bağlı ciddi problemlərin yaşadığını müşahidə edirdim. Belə qərara gəldim ki, Yaşar doktor məni müalicə etsin, çünki o mənim anamı da Parkinson xəstəliyindən sağaltmışdı. Düzü mən elə bilirdim ki, Yaşar doktor ancaq nevroloji xəstələrə kömək edə bilir. Çünki onun elmindən xəbərim yox idi, onun elminin gücünü bilmirdim. Və daha sonra mən eşidəndə ki, həmin ərəfələrdə mənim xalım xəstələnmişdi, qadın xəstəliyi üzrə. O zaman onu doktor müalicə etmişdi və o sağalmışdı. Ona görə mən başa düşdüm ki, deməli doktor nəinki nevroloji xəstəliklərə, eyni zamanda digər xəstələrə də kömək edə bilir. Hətta qadın xəstəliklərinə də kömək edə bilir. Və ona görə də mən Yaşar doktora müraciət etdim. 2019-cu il idi mən Yaşar doktorun yanına gələndə. Deməli, birinci seansdan mənim bədənimdə olan, daima mənlə olan 20 ildən artıq xroniki ağrılarım bir anın içində yox oldu, getdi. Və bu məndə çox böyük təəccüb hissi doğurdu və düşündüm ki, bu necə baş verir ki, bu necə olar ki? Və həkim kimi mən bunu başa düşə bilmirdim. Ona görə də həm də bu bədəndə olan bir sağalmaya işarə idi ki, yəni bu belə bir reaksiyadır ki, bədəndə gedən sağalmaya doğru irəliləyişi bildirirdi. Deməli, ilk gəlişimdə hardasa bir 10 seans götürmüşdüm. Mən artıq özümdə irəliləyiş, yaxşılığa doğru irəliləyişlər hiss eləyirdim və ona görə də bu məndə böyük inam və ümid hissi yaratdı və həqiqətən də biz qısa müddətdə çox yaxşı nəticələr əldə elədik və bunu həm də aparat müayinələri də təsdiq etdi. Bundan sonra mən artıq heç bir digər müalicə metodlarına müraciət etmədim. Baxmayaraq ki, mənə əməliyyat təklif etmişdilər.
baxmayaraq ki, mənə hormonal dərman müayinəsi təyin etmişdilər. Yaşar doktor dedi ki, sizə heç nə lazım deyil, sizin hormonlarınız da yerindədir, əməliyyata da getməyin, mən sizi sağaldacağam. Və ona görə də mən qərara gəldim ki, Yaşar doktorla əməkdaşlıq edim. Çünki mən bu elm sağalmayan bir xəstəlikləri əgər sağalda bilirsə və heç bir dərmansız, heç bir aparatsız, heç bir müdaxiləsiz, yəni əgər insan sağalırsa, demək ki, burada hansısa bir biz həkimlərin bilmədiyi bir tərəflər də var. Və ona görə də mən Yaşar doktora müraciət etdim və ona çox təşəkkür edirəm ki, və mənə göstərdiyi bu deməli müalicəyə görə həddindən artıq təşəkkür edirəm və Allahıma da Yaşar doktora da sonsuza dək təşəkkür edirəm. Я обратилась к доктору Яшару Ибадову в самый сложный момент в моей жизни, когда мое здоровье, мое психоэмоциональное состояние достигло точки невозврата. У меня не оставалось надежды на исцеление, и я узнала о том, что есть такой человек, есть такая наука, которая может мне помочь. Я обратилась к доктору, и, к моему счастью, он согласился мне помочь. После сеансов, которые я приняла, мое здоровье поправилось, я исцелилась. Помимо этого, качество моей жизни изменилось. Я благодарна Аллаху, в первую очередь благодарна Яшар Мелиму за то, что он мне помог. Так как я являюсь психологом по образованию, феномен науки альтернативная психология меня очень заинтересовал. И я попросила профессора Яшара Ибадова обучать меня, взять меня в ряды своих учеников, на что он согласился, чему я бесконечно счастлива. Сегодня я благодарна ему за то, что он вылечил меня. Моя семья ему безмерно благодарна. Я стала здоровым человеком, я стала счастлива. Я безмерно горжусь тем, что я являюсь ученицей такого благородного, такого великого человека, как Яшар Ибадов. 3 yıl önce klinik ölüm geçirmiştim. Komadan ayrılandan sonra beynin tam fəaliyyətini bərpa eləməmişdi. Təbii ki, mütəmadi olaraq müalicələr alırdım. Güclü baş ağrıları, özündən getmələr, yaddaşsızlıq, amneziya. Müalicələr müəyyən miqdarda mənə kömək edirdi, belə deyək. Problemlərimi aradan qaldırmağa tam aradan qaldırmırdı. Doktora müraciət elədim, seanslara başladıq və ilk seansda, seans bitəndən sonra başımdakı ağrıların azaldığını gördüm. Təbii ki, bu mənim üçün bir möcüzə idi. Həyatımın sözün həqiqi mənasında sanki şokunu yaşadım ki, artıq 2 ildən çoxdur mütəmadi baş ağrıları necə oldu ki, 1 saatin içində dayandım. İlk seansdan artıq seans bitdikdən sonra gördüm ki, seansa oturana qədər olan ağrılarımın heç biri yoxdur. Tamamilə ağrılarım dayanmışdı, özümü çox rahat hiss eləyirdim. Sanki illərdir sağlam yaşamağı unutmuşdum o baş ağrılarıma görə və bir seansa mən həqiqətən də onlara yenidən qayıtdım. Yenidən o rahat yaşamağı hiss etdim. Amma buna baxmayaraq müalicəmi davam etdirdim. 10 seans bitirdik. Və bununla artıq mənim, belə deyək, o özümdən getmələrim, yaddaşsızlığım, ağrılarım tamamilə aradan qalxdı. Daimi olaraq doktorun yanında praktikalarda artıq olmağa başladım, praktikaları görürəm və hər gün nə qədər həqiqətən illərlə çarəsiz, sağalmayan xəstələrin şəfa tapdığını, tamamilə sağlamlığına qovuşduğunu şahidini oluram. Və bu bir daha göstərir ki, həqiqətən bütün fiziki xəstəliklərin yaranmasına səbəb əslində bizim bədənimizdəki negativ enerjilərdir. Və doktorun seansları nəticəsində bədənimizdən negativ enerjilərin təmizlənməsi, enerji kanallarında olan blokların aradan qalxması nəticəsində artıq fiziki bədənimiz özü öz sağlamlığını bərpa etməyə başlayır. Bütün psixoloji xəstəliklər belə, şuur altımıza yerləşdirdiyimiz xəstəliklər, qorxular belə bu seansların nəticəsində həqiqətən tamamilə aradan qalxır. Mən namaz qılanda da, dualarımda həmişə bütün dünya xəstələrinə Allahdan şəfaət eləyirəm. Eyni zamanda öz xəstələrimizə, mənim yanıma gələn
pasientlərə şəfa diləyirəm. Ən güclü şəfa verən varlıq bizim Allahımızdır. Bu elmi də bizə Allahımız göndərir. Ona görə ki, ağır vəziyyətdə olan pasientlərə kömək eləmək üçün bu elmə bizim ümumiyyətlə bu dövrdə, məhz 21-ci əsrdə daha çox problemlər dövründə, yəni radioloji, psixoloji, artıq bu cürə istiqamətdə olan yeni problemlər var ki, çıxılmaz vəziyyətdə olan pasientlərə bu elmlə kömək eləmək üçün təbii ki, biz birinci Allahın adını çəkirik. Allahdan dilək diləyirik. Allahdan izin istəyirik. Sonra biz o pasientlərə kömək eləməyə başlayırıq. Allah sizdən də razı olsun ki, zəhmət çəkmisiniz, gəlmisiniz. Bu elmin işıqlanmağı yolunda və sanki bir belə deyək də elə bir xidmət göstərdiniz ki, mən də şad elədiniz və mən borcluyam ki, sizə Milli TV-yə, sizin timsalınıza, bütün bir qadanıza və rəhbərliyinizə təşəkkürümü çatdırarsınız. Minnətdarlığımı bildirirəm. Allah sizi var eləsin. Daha gözəl verilişlər çəkəsiniz. İnşallah uğurlar diləyirəm sizə.